Toy ərəfəsində gəlin yoxa çıxdı. 14 Mayıs'dan bu yana yoldaşımı bulamıyorum. Əli Osman nişanlısını tapmaq üçün Mersin'dən səni axtarırama gəldi. Tapıyorum ona, ne sevmiş? Neysə gizlədirsən Əli Osman, aç görək. O Mehriban üçün gözyaşı töktü. Nikah elbisesi falan bakıyorduk biz ya. Mehriban hardadır? Yani ne olursun bana bir ses ver. Yani seni çok seviyorum. Əli Osman, senin elinden o kız kaçır. Bugün seni axtarıram da.